Dəhşətli qəzada ölənlər tanınmış musiqiçinin ailə üzvləridir. Kanal 10 TV Qafqaz Info'ya istinadən xəbər verir ki, Salyanda baş vermiş ağır yol qəzasında həlak olanlar tanınmış sintezator ifaçısı Bayram Bağırsoy'un ailə üzvləridir. Belə ki, Dilarə Bağırova onun anası, 3 yaşlı Bayxan isə oğludur. Xatırladaq ki, Kamaz markalı yük avtomobili yolun kənarında dayanmış Hyundai aksenti vurması nəticəsində 4 nəfər, Bağırova Dilarə Ramil qızı, Muradova Mirsəkinə Mirqiyas qızı, Hüseynova Elnarə Adil qızı və 3 yaşlı Bağırov Bayxan Bayram oğlu həlak olublar. Biz də Kanal 10 TV olaraq dəyərli musiqiçimizə başsağlığı veririk. Allah rəhmət eləsin.